Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin təşəbbüsü ilə təklif tamaşasının premyerası olub. Tamaşa görkəmli Rus yazıcısı və dramaturgu Anton Pavlovic Çexovun təklif piyesi əsasında hazırlanıb. Təqdimatda hökumət rəsmiləri, millət vəkilləri, mədəniyyət xadimləri, vətəndaş cəmiyyətinin nümayəndələri iştirak edib. Tamaşada hadisələr 3 əsas qəhrəman ətrafında cərəyan edir. Yaradıcı heyətin tamaşaçılara ötürmək istədiyi ideya, ünsiyyətli səmimiyyət və qarşısındakını anlamaq istəyidir. Qeyd edək ki, bu cür tamaşaların səhnələşdirilməsində məqsəd istedada malik əlilliyi olan və olmayan şəxslərin incəsənətdə inklüziv şəraitdə birgə fəaliyyətini təmin etmək, onların sosial və ictimai rifahını yüksətmək, cəmiyyətə əlillik qüsur deyil mesajını çatdırmaqdır. Sənət adına çox sevindim. Ümumiyyətlə bizim əngəlli insanlar deyirik, amma onlar bizim cəmiyyətin bir üzvüdür və onların bugünkü bu təşəbbüsünü, bu arzusunu, bu belə deyək də, bu energetikası mənə o qədər gözəl təsir bağışladı ki, inanın ki, bir an istədim mən də onlarla atılım səhnəyə, onlarla rəqs eləyim, onlarla tamaşa oynayım. Bu səhnədə bizi həm təəccübləndirdilər, həm də çox şad elədilər məni şəxsən. Bir tamaşaçı kimi mən heç bilmədim, soruşdum, dedilər saat yarımlıq. Necə keçdi o saat yarım? Çünki böyük məmnuniyyətlə baxırdım. Mən bütün heyəti, trupu təbrik edirəm. Və salam.